Şəkidə çörək satışında qiymət artımına rast gəlinməsə də, bu məhsulun çəkisi ilə bağlı narahatlıq hələ də eşidilməkdədir. Belə ki, əsasən açıq şəkildə satılan çörəklərin hələ də aşağı çəki ilə satılmasına dair iddialar var. Çəkisindən az. Xeyr, azdır çəkisi. Qabaqlar yaxşı idi gənə çörək. İndi böləndə bir qırıq çörək qalır. Çəkisindən narazıyam. Yəni azaldı? Azaldıblar, bəli. Çəkmisiniz evdə nə qədərdir? Yox, çəkməmişəm. Azı da bir dənə çörək bir nəfər yiyə bilmir. Ancaq buradan alsınız çörək? Bəli, buradan alın. Bir dənə buranın çörəyi yaxşıdır. Ancaq çörək pişirmə müəssisələrində çörəyin çəkisində hər hansı dəyişikliyin olmadığı bildirilir. Sahibkarların sözlərinə görə bu məsələ ilə bağlı şübhələrə əsas yoxdur. Çörəklər demək olar ki, standartlara uyğun şəkildə pişirilərək satışa çıxarılır. Bizdə çörəklər 25 qəpik, 30 qəpik, 40 qəpik, 50 qəpik, 60 qəpik civarında belə. 30 qəpiklər 510-520 bu qram. Qiymət baxımından ağ undan çox istifadə olunur. Ağ undan çox istifadə olunur. Amma tələbata görə qara un da bişiririk. Standartlara əsasən 30 qəpiklik çörək 500 qram, 40 qəpiklik çörək isə 700 qramdan aşağı olmamalıdır. Buna əmin olmaq üçün çörəkləri tərəziyə qoyduq. Nəticə isə göz önündədir. Rəyini soruşduğumuz əksər sakinlər bu məsələdə narahatlıq yaşanmadığını bildirdilər. Onların sözlərinə görə hazırda çörək pişirmə sexləri keyfiyyət və qiymətlə bağlı standartlara tam riayət edirlər. 700 qram, 710 qram gəlir, seçirik evdə də. 35 qəpiyə, bu da 25 qəpiyə, 510 qram, 515 qram. Razı yox. Valla çəkməyə çəkməmişik, hər halda razı olarıq da. Çəkisindən narazı deyil? Razıyım yox da, hər şey normaldır. Çörəyin bişirilməsində tələb olunan standartlarla yanaşı, əlavə vasitələrdən də istifadə olunur. Belə ki, çəkisi 800 qramdan yuxarı olan çörəyin xəmirinə qatılan qara çörək otu və bu kimi vasitələri buna misal göstərmək olar. Məqsəd müştəri məmnunluğunu qazanmaqdır. Sevda Rəsulqızı, Məmməd Məmmədov, Elmin Kərimov, Samir Rəsulov, Şəki.